Hörmətli izləyicilərimiz, hamınızı yeni bir gündə salamlayırıq. Bugün sizə 20 yanvar metrosunun çıxışında Melisa Park yaşayış kompleksində 18 mərtəbəli yeni tikili, qazlı və yaşayışlı binanın 5-ci mərtəbəsində qanuni kötağlı, təmirli bir mənzili sizlərə təqdim edəcəyik. Mənzilimiz həm nəqd şəkildə, həm də kredit şəkildə ilə satışa təklif olunur. Mənzil bir çox əşyalarla birlikdə satışa təklif olunmaqdadır. Xahiş olunur təqdimata keçməzdən öncə kanalımıza abunə olun və videomuzu bəyənməyi unutmayın. Videonun sonuna qədər izləyərək mənzil haqqında daha dolğun məlumat əldə edə bilərsiniz. Hal-hazırda biz mənzilimizin qonaq otağındayıq. Qonaq otağımızın pəncərəsi vitraj pəncərədir və binanın həyətinə baxmaqdadır. Mənzil qanuni iki otaqdır və bütün otaqlarının girişi dəhliz hissəyə açılır. Burada mənzilimizin sanitar qovşağı yerləşir və aksesuarlarımız quraşdırılmış şəkildədir. Burada mənzilimizin geniş ölçüyə malik mətbəxi yerləşir. Mətbəx mebelimiz quraşdırılıb və hazır vəziyyətdədir. Mətbəximizdən də həmçinin eyvanımıza çıxışımız mövcuddur. Burada isə mənzilimizin yataq otağı yerləşir. Mənzil haqqında ümumi məlumat verim sizə. Mənzil Yasamal rayonu Həsən bəy Zərdabi prospektində Melisa Park yaşayış kompleksində yerləşir. 18 mərtəbəli binanın 5-ci mərtəbəsindədir. 73 kvadrat ümumi sahəyə malikdir və qanuni 2 otaqdır. Mənzil əşyalarla birlikdə satışa təklif olunur. İlkin ödəniş 52.000 manat, qalan məbləğ isə 95.000 manatdır. 8 illik ayda 1450 manat ödəməklə bu mənzilə sahib ola bilərsiniz. Mənzilin aylıq ödənişinin müddətini artırmaqla aylıq ödənişi aşağı sala bilərsiniz. Daha ətraflı məlumat üçün aşağıda qeyd olunmuş əlaqə nömrəsində əlaqə saxlayıb məlumat əldə edə bilərsiniz.